Ayetullah Uzma Hamanayi Hazretlerine ben Müslümanlar adından, dindarlar adından teşekkürümü bildiririm ki onun fatvası diyebilirim ki galebenin carçısıydı. Of ki fatva verdi ki Qarabağ torpağı İslam torpağıdır ve onu şehit olanlar da orada demek şehitler, dünyasını değişenler şehitler. Bu bizim qələbəmizi demək olar ki, sübut edədi və o gətirdi, o qələbəyə çıxardı. Bizi Qarabağda qələbəyə xanlığının fətvası çatdırdı deyən Allah Şükür Paşazadəyə cavab gecikməyib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın müşaviri Mücahid Küçük Yılmaz Allah Şükür Paşazadənin dediyinə Twitterdə belə cavab yazıb. Deməli, Xamneyi Ermənistənə silah göndərdiyi vaxt Azərbaycana da fətva göndərib. Amma Xamneyinin fətvası Xamneyinin silahını məğlub edib. Qeyd edək ki, jurnalistlər qarşısında çıxış edən Allah Şükür Paşazadənin bizi Qarabağda qələbəyə Xamneyinin fətvası çatdırdı sözləri ölkə gündəmi olmuşdu.